Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Salamlar, Triginta Septem kanalına baxırsınız və Əsəbi Keçəl Atanın uzun və dərin mazəraları davam edir. Mən Kratos, oğlum Atrey, biz isə davam edirik. İki bölüm sonra başa düşdüm ki, oyunu orijinal dilə çevirmək daha maraqlı olar, daha yaxşı olar. Çünki bu oyuna özüm üçün oynamıram, sizin üçün oynayıram. İngilis dili isə daha universal dildir məncə. Tərcümə eləməyim var. Başa düşməyənlər üçün hekayəni izah edəcəm. Başa düşənlər isə rus dilində izləyirsə artıq avtomatik başqa yerdən də izləyə bilərlər. Əsas bizim öz kütləmiz. Buradan ara qalxırıq. Hə. Find something to pull me up. Mən qaldırmaq üçün nəsə tap. Yaxşı. Uşaq heç həvəsli deyil. Hədi tez ol, səni mi gözləyəcəm bütün günü? Ay sağ ol, qalx oradan. Hədi tez ol da, hala qocaldım axı mən burada. Bu arada ətraflı, ətrafda nə var yığmağa? Aha, pul var imiş hala. Aha. Ayda uşaqla mırtdaşıram, şeydir. Atreus. Uşaq axı İncənəz adamı öldürdü. İncənəz deyəndə bir bölüm ondan əvvəl. Və hələ də onun şokundadır. Atreus. Fikirlisən bura, balaca. Başım bırax, sən öldürərdi yoxsa. Mən dediyim dedi. Ayda, İngilisində niyə böyle uşaqcaz? Saraya gedəcək. So close to the start. Adir. Ad. Həzm eləməliyəm. Həzm eləmə ata. Nəysə. Deyir. Tərpənmirsən, seyvə qaydaq. Gedək, yaxşı. Deyir, prost sözümə gəlməliyəm. Həzm eləməliyəm, yaxşı. Biraz nəfəs almalıyəm. Al da, nəfəs al. Uf, bir yumruq, üç paçok. Yaxşı sənə. Ala. Aha. Burada hə bizik. Listen to me. To be effective in combat, a warrior must not feel for his enemy. The road ahead is long and unforgiving. No place for a boy. Döyüşdə effektiv olmaq üçün qurbanın nə düşündüyünü önəmsəməmək lazımdır. Get damıq. Hə də bayaqdan niyə getmir bəs? O nə səs də çıxır, hə? Tütək çalır, hə? Kimsə prost alınmır. Aha. Bu nədir bəs? Grok. Brok. Tərpət al. Tərpən mamıq deyir. Tərpən. Düzdür, ingilisini daha zəif bilirəm, amma çalışacağım bacardığım qədər tərcümə eləyim sizin üçün. Çünki gördüyünüz kimi bəzi yerləri tərcümə eləməkdə çətinlik çəkirəm. Kimsə ha, kimsə tərpənir burada. Ha, heyvan imiş. Niyə vurursan heyvanı, qan qarğışdı. Sən kimsən vəbşə belə mavi rəkdə? Heç nədə, bu poxu körpünü kesməyə məcbur eləyəmirəm. Deyir, qabaqda nədənsə qorxur, ağacdan qorxur. Ata. Aha. Ağ gövdəsi olan ağaca at şeyini deyir. Bizə bu balaca öyrədir. Deyir, bir dəfən güvən də mənə, nə olar? Götür dar şeyi. Ha, bu iş yox idi demir əlimdə. Nəsə, buna atmaq lazım. Aha, nəsə var orada. Sən düz deyirdin. Aaa, belə görünür, sən ağıllı uşaqsan. Kişi sənə, oğlan sənə. Adı var, bilmirəm. Deyir, bizi bilməyəm adımı soruşmadığına görə, mən də ondan soruşmuram.
Sənin adın nədir, yaxşı, Brock? Vera Logan. Ala, bunların dilində də danışa bilirsən. Ha? Bilirəm, inanmayasın mənə, amma o, həmən o balta var, ha. Hə, baltanı mən və qardaşım düzəldib. Bizim ən yaxşı işlərimizdən biridir. Ona görə də imkan... Ona görə də imkan vermə ki, ikimizdən birindən başqa kimsə əl vursun baltaya. Ooo, bunlar düzəldib baltanı, müəllifləri bunlardır, qəşək. Ə, deyirsən, işinə yarayacaq qədər sizsən update edeyim, yeniliyim. Ə, düz deyirsən. Sənə inanmıram. Hə, deyir, tutacağından altında belə bir işarə var. Rune işarəsi və düz deyir, bak görürsünüz, rune var. Bu bizim brandimizdir qardaşımla. Biz bölünməmişdən əvvəl. A, putana. A, bunlar ikisi qardaşla bir yerdə işləyirmiş, sonra ayrılıblar. İstəyirsən update edeyim ya yox, yeniliyim baltanı, yaxşılaşdırım. Adərə heç nə, daha yaxşı olmasını gözləyirəm də yəni. Yəni, güvənir baltasını bunlara. A, Dwarven Shop. Aha, dwarflar balaca boy adamlardır. Burada deməli... Frozen Flame, Arrayrishes. Aha, Frozen Flame verdi sənə Brock. Donmuş alov. Çox nadir tapılan resursdur. Tapsan, upgrade eləmək olar silahlarını. Leviathan baltasını seç. Power level, nəsə, upgrade eləsək gücü artır. Qəşək. B düyməsini basaq. Aha. Daha ətraflı, runik, cooldown, aha, upgrade elə silahı. Aha, silahı upgrade eləyəndə, yəni səviyyəsini artıranda bütün bunlar hamısı ömürlük qalxır, yəni bir dəfəli qalxır. Aha, yaxşı. Upgrade elə görüm. Qəşək, baltamız indi nə qədər vurur? 30. İndi yeni güclər aça bilirik. Frozen Flame lazımdır bizə, yəni dondurulmuş, donmuş alov yenə. Yaxşı. Aha, burada nə var? Uşağın... Oy, gözlə, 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 uşağın... Bu nədir? Aha, uşağın gücünü artırır. Prosta lazımdır mənə. A, bu craftingdir. Məndəki, a, Treos'un silahları, paltarları. Aha, gəl belə eləyək, gəl birinci bunun oxunu qaldıraq səviyyəsini. Çox, çox bərk oldu səs. Gəl bunu oxunu qaldıraq, hə, qaldırdıq. Bu nədə ala bilərəm nə, artifaktlar sata bilərəm. Aha, uğurlanmış. Ha, itmiş oyuncaq. Bu bizə lazım deyil, bunu biləm ki, satmaq olar. Oo, sən nəsən, hə? Ha, indi həqiqətən də can çox aparır. Yay elə mənə gəlir. Ya yox, məncə həqiqətən çox aparır. Ay, vaxtında tutamadım. Nə, fikrim danışığa getdi. Gəl bunları döşəyək burada. Aha. Ay, ölmədi bu. Yox, əslində belə baxanda baltanı çox da dəyişmədi gücü. Ya yox, ya dəyişdi. Nəysə, dilli dəyişməkdə düz elədim ya yox, bunu siz rəylərdə bildirin. Bu videonun altında bir dənə rəy bıraxacam. İngilis dili üçün like yeri və ya rus dili üçün like yeri və sizin like-larınızdan asılı olaraq növbəti bölümdən artıq həmən dili istifadə edəcəm. Aha, bu danışmaq olar, prosto, bu nə danışsan? Brok, nəsəsən başqa?
Cause I ain't in a working relationship with that footlicker no more. Deyir, nə qardaşınızdan aralandınız? Dəyə üçün çox xiyarla işləmək istəmirəm bir yerdə. Only thing to do was put the brand 50-50 down the middle. Guess it was the last thing we saw eye to eye on. Nəysə, qardaşına nəysə görə dalaşıblar, başa düşmədim. Yanda durmuşam, deyir, nədir, qucaqlaşmaq isə. Gedək, Brock, səninlə görüşmək şad oldum tanış olduğumuza. Ə, niyə belə söhüş-söhüşsən, amıq? Nə deyir, nə olub? Xiyar sən əsən. Burada dondurmağa yer var imiş, pardon, bunu görməmişdim. Gəl görüm. Bu belə. Ay, ehtiyatlı olun orada deyir o. Aha. Ananist. Bırax da amıq. Getdik görək. Deyir ehtiyatlı olun da, baxın, meydiniz çıxa bilər burdan. People are one thing. Everything else you fight until I say stop or we are dead. Understand? Bu nədir o? Pull your weight or we go home. I understand. Good then. Nəsə deyir ki, qısaca özünü ələ al. Harayla gedirik deyir. Amıqsan, harayla gedirik, göstər də. Ay, pardon, pardon. Bağışda, bağışda, bağışda. Bağışda Kratos. Bax, belə bir şeymiş. Bu ayla gedək deyir. Gedək də. Bir dənə də belə. Nə oldu, işləmədi? Bir dənə də. Kimisə meydinə ilişib, zirehinə ilişib kimisə. Aha, bura nədir? Burada... Deyir, yaxşı görünür, ha? Məncə də qəşək görünür, burası da... Yox, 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 yox. Olmaz axı belə. Yox, olarmış. Olarmış belə. Mən də basıb getmək istəyirdim. Yaş ki, qaldım. Nə verdi bizə? Aha, gümüş verdi. Yox, gümüş yox, polad, üzr istəyirəm. Aha, yaxşı, gedək. Götürdük can. Aha, burada da nəsə qəribə bir tapmaca var, ha? Aha, yaxşı. Bu nədir belə? Qəribə qanlı runlar. İşarəliyirik, atırıq. Yox. Belə. Bildim, zəhləm gedir belə şeydən. Va, belə eləmək lazım deyib, vəsə. Orada gözlə. Aha, və bu adamlar nə, mən təbii ki, prosto belə qollarımla dalaşmalıyam. Çünki bütün divar mənim üstümə yıxılar orada. Yaxşı, tak. Uşaq ağıllılıq eləyir, heç xoşuma gəlmir. Deyir, ata, hə, vura bilərsən, şansındır. Gö, görmürəm də, gö, mən körəm də. Nə olsa, qocayam, amma kör deyiləm. Aha, o nədir oradan atır? Eşək. Onu da parçala, at o birçilərə, hücum elə. Bu məni yandırır, ha. Yaxşı olur. Bu bir. Bu iki. Getdim. Əslən, gərək qoyardım ki, oradan tullanardı, düşərdi, ölərdi. O da maraqlı olardı. Buradan bura tullanaq. Can dolduraq. Bu xiyarla dalaşaq. Bunu əslində qılınç kimi inkişaf elətdirməmişik, yumruqlarınız adı. Gördüyünüz kimi... Belə bir şey eləmək olar. Qəşək. Canını çələ bil getmədi, ha? Yıxıldı, getdi. Vəsə?
Aha, indi burada bir dana düşünmək lazımdır. Nə düşünmək lazımdır? Silahı necə götürək ki, əzilməyə yarada. Ölməyəsən təsə... şu ölmədi, şükür. Nə cəb ola? Sadəcə belə təsadüf elədim ki, elə bir şey alınacaq ya yox. Və alındı. Bu nədir? Artifakt götürdüm. Yəni pulla alına biləcək bir şey, satıla biləcək bir şeydir. Aha, burada 100% nəsə maraqlı bir şey olacaq və düz dedim. Aha, arada yadımdan çıxır ki, bunu atmaq lazımdır. Aha, burada nə var? Gür, gümüş, zat, qızıl zat. Yox, buradan geri qayıtmalıyıq. Buradan geri qayıtmalıyıq. 100% bura, hə, ta buradadır sandığın özü. Yaxşı. Runlar hanı? Hə, biri buradadır. Birini tapdıq. Qaytar geri. Sonuncusu hardadır? Sonuncusum da burada görürəm. Amma ora çatmaq var. Bu necə eləyəcəm mən? Bu çox çətin oldu bax. Bu heç xoşuma gəlmədi. Bu heç xoşuma gəlmədi. Mən onu hardan vurum indi? Geri düşməliyəm eləmi? Yox. Vso, bu tapmacanı da test həll elədi. Və bizə burada alma var elə. Alma verməlidir. Canımız artsın deyə. Ya alma verməyəcək. Məncə alma vermədi. Hə, alma vermədi. Əfsanəvi... bu nədir bu? Bu heyvanın buynuzudur, içində o şərab zar içmək üçün düzəldilər. Onun adı nədirsə rəylərdə yazın. Buynuz, vəbşəm, buynuz deyək. 9 nənə buynuzdan 3 nənəsini toplayanda Spartan gücü artır. Demiş demək, sizə artırmaq lazımdır onu ki, daha çox istifadə edə bilək. İstifadə. Hə, bax odur. Deyir ki, istifadə eləmək üçün 3 nənəsini yıx. Daha doğrusu artırmaq üçün. Hə, gəl. Haralardı, haralara gəlib çıxmışıq. Wow. Dağa bu qədəm yaxın olmamışdım, ata. Çox böyük görünür. Mənim hörmətim qədər. Kaş anam da burada olaydı. Kratos elə baxdı ki, itələmək istədi də əsəbdən. Və fikir verirsiniz, nə qədəm də sərt olsa, nə qədəm də həyatda yaşadığı dəhşətlər olsa belə, yenə də atalıq eləməyə çalışır. Gedək, oğul. Gedək. Vay amıq, bura nədə? Aha, orada nəsə görürəm. Bu nədir belə? Aha. Nəsə, bilmirəm nədir. Burada kimdirsə, day sənə lazım deyə bu. Aha, qəşəşə tapdım. Nə tapdım, heç bilmirəm ha. Bu arada arada bu yuxarda şeylər var. Nədir bunun adı? Vedrələr. O vedrələr Odinə qoyulan nə deyirlər ona? Hədiyələr mi deyim? Aha, runlar var burada, ata. Gözlə, runları oxuyub poxa-poxa qatmamışdan əvvəl bunu götürüm. Bir də burada nə var? Mən belə tez çıxım, baxım, sonra poxa-poxa qatarıq. Tə buradaymış da. Bura gəlməliymişəm elə laf əvvəldən. Yox, oxu görüm amıq. Nə deyir? Biz iki, biz üçük. Amma tək ola bilmirik. Nar. Nə bilim. Sıx olaq, amma aramızda pərdə olsun. Nə bilim, ala. Tapmaca deyirdiniz. Biz iki, biz üçük, amma ayrı olmuruq. Aha, bunu vurdum, fırladım, nə oldu? Aha, yenmədim elə. Aha, bizə ipucu verilib də əslində. Ki, onlar eyni sırada olmalıdır.
look like anything. Məncə də heç nə oxşamır. Ayda, mən niyə şeyə baxıram? Mən yazıya baxmalıyam. Yazıya əsasən dayandırmalıyam. Tak, yazıya əsasən dayandırıb deyirəm. Aha. Qəşək. Burası nəyisə səhv elədim, hə? Birini səhv eləmişəm. Burası hansını saxlamalıyam burada? Siz fikrim yayındı. Aha, qoy bir kruq belə fırlansın. İpso. Runları görürəm. Hə, nədir tapmacan cavabı? Gücüm var, məntiqim yoxdur. Bir dənə denən də, brat. Səndə məntiq var. Brat, nədir, oğul? Nədir? Boy. Nədir, hə, onlar? O, deyir, ailə. Aaa, bu cavabdır, deyir. Yəni, deyir, tək ola bilmərik, onu deyir. Biz biri, biz iki, biz üçü, amma tək deyirik. Can it, Kinslow. Bu xiyar run dilində bilir, deyir, görsə sıra cavabları bilir. Aha, cavabı orada dedi, prosta cavabı tərcüm elədi, yazdı orada qumun içində. Belə başa çıxdım. Və bəli, işlədi. Gedək, heç xoşuma gəlmir buralar, amma gedək. Mən şad oldum Brock'u görməyə, amma daha çox şadam buranı tərk elədiyimizə görə. Buna sən ged orayla, mən burayla gedirəm. Yekə başlıq eləməz özünə yenə. Aa, burada nəsə var? Nə var? Nədir o? Aa, maska tapdım. Görək, burada vedrə falan varmı? Yox, vedrə. Yaxşı, gəl gedək, gəl. Ağıllılıq edirsən, qabağa qaçırsan. Axıda poxu çıxacaq, amma... Aha, can doludur. Sparta gücü doludur. Sən nə qarsan, nə qurdalansan? Hə, bıçaqla oynayırsan. Oyna, bala, oyna. Başqa oyuncağım yoxdur sənə. Var idi, bir dənəsini tapmışdım, satdım. Boy. Oğul, bu izlər. Qaban? Dəqiq deyil, amma taparam. Dəqiq bilmirəm, amma taparam. Aaa, deyir, bir döyüşçü üçün önəmlidir onun bacarıqlarını iti saxlamaq. Oy, o nədə la? O niyə sardı? Bu da başqa növdür. Brenna Dowdy. Ala, şirkət işçisinin adını oxşuyur. Aaa, başına zada bax bunu. Qılıncı ver görüm baltanı. Oy, nə pis elədi. Aa, Nista. Ay, sal, Nista. Aa, buna var rə. Əsəbləşdirmə. Şak, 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 şak. Bir dənə va verək, şak. Bir dənə də. So, gücüm buna çatdı. Gücüm buna, oy, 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 oy. Bunu götürürdüm deyə. Ha, bış, bağışla. Sən nəsən, ha, belə? Ha, elə bir dənə buna canı var imiş, ha? Bu bir! Bir şak şuk şak, təsərrüfatına, təsərrüfatına. Bir dənə də. Oy, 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 qaçanmadım vaxtında. Oh, bu pox niyə çıxdı yenə? Bu hələ söhüş də söhürüm, nə fikir verin? Dən yayındır, əlavı, cındır yenə gəldi. Ay, qaçmaq istəyirdim başqa yerə. Ay, da çox pis oldu. Bu nə qarır? Olmaz axı belə. Yenə mi çıxdı bu zibillərdənsə? Ay da, heç xoşuma gəlmədi bu. Ay
Hayda yox, yox eləməmiq. Yox, yox. Ha, bu da yorulurmuş. Oy, yazıq şu. Ay, bağışda. Çox pis atayam. Aha, vse. Gəl. Oy, boynuzu nə babat qırıldı. Qəşəy, vur başını yar. Qəşəy, ayda təxmin elədim. Ya, sən öl təxmin elədin. Aba, bunu təxmin eləməmişdim. Aha, bundan həmişə qəşəng şeylər tökülür. Bu nədir? Ağır runik atak, qəşəy. Bu yox idi məndə ağır runa. Bu nədir? Qəşəy material götürdüm. Bu nədir? Gümüş. Aha. Aha, aha. Çox qəşəy şeylər götürdüm. Ay, öz aramızdır. Gəl bir dənə baxaq buna. Ağır runik atak. Ivaldi Anvil. Anvil nədir bilmirəm. Ivaldi addır yəqin ki. Q ilə sağ deyim, hə? Aha, qəşəb şeydir. Tax geçsin, onsuz da başqası yoxdur. Bura nədir, nədir, bura, bura nəsə qoya bilirik? Yox, hələ ki kəşf olmayıb heç nə. Aha, belə şeylər açıldı burada. Bu uzağa atmaqdır, bu nədir? Aha, bası saxlayıb saxlamaqdır, bu nədir? Bu kombodur, aha. Bu nədir? Yox, bu bizə lazım deyil. Bu nədir? Aha, bu qəşəng bir şeydir, amma gücümüz çatmır. Daha doğrusu, yəni, XP-miz qalı çatmır. Aha, bu da qəşəng bir şeydir, amma buna da çatmır. Belə baxanda heç nəyə çatmır. Gözəl. Gözəl, heç nəyə çatmır. Amma buna çatır. Aha, bu sürəti artırır. Bu... Zərbəni atır. Bu da... Aa, bu qəşəng bir şeydir. Bunu götürək. Bu atraya nəsə yeni bir şey açır. Buna göz çatmır. Yaxşı, bir yox. Davam edək. Zaten iki dənə gözümüz var yeni. Biri uşağın, biri də bizim. Və uzaqda mən bunu görürəm. Ayda, bunu bilirəm. Bunu vaxtında çatdırmaq lazımdır hər üçündə. Üç dənədir ondan. Deyəsən. Bunu hət götürdüm. Gümüş. Heyvanlı qabaqda görürəm deyir. Hə, heç nə, heyv eşdirəm. Aha, 3 dənə sandıq. Qəşək. Kifayət qədər. Sö, açıldı, bu qədəm. Sadəcə konsentrasiya olub tez vaxt, tez çatdırmaq lazım idi. Nə var bunun içində? Alma, qəşək, canımız artdı. Qəşək, alma, canımız artdı, qəşək. Artır görüm canımı. Hə, qəşək. Bax, bunu göstərməyə mənə yaxşı oldu. Çünki sonra bilməyəcəkdim ki, canım artdı ya yox. Bura nədir görəsən? Yox, bura çıxmaq olmur hələ ki. Yaxşı, ora çıxmağa ehtiyac da yoxdur, belə baxıram. Gəlin yolumuzla davam edək, prosta. Aha, sümüklərdir. Sümüklərə oxşuyur, fikir verin. Çox qədim sümüklərə. Maraqlıdır, məncə elə də var. Elə də qədim sümüklərdir məncə. Bax, buradan çıxaq belə. Buradan çıxaq belə. Aha, burada da nəsə var imiş. Götür görüm. Gümüş. Yaxşı, gümüş yəqin ki, hə, silahlara lazım idi, səhv edəmirəm səhv. Yaxşı, gedək burayla davam edək. Uşaq öz heyvanını tapsın, davam eləsin, ovçuluğuna. Nə pis, nə interesini düşdü ola, dümdüz. Aha, qaban. Ala, qabağın üstündə də döymələr var. Bu oyunda niyə hər şey belədir? Aha. But
Ne oldu la? Değdim ama ne oldu? Could the boar be magical? What do you think? Ne düşünürsen? Gündene kimi gördüğüm kabanlar arasında en qeyri-adi qaban idi. En qəribə qaban idi. Deyir ki, bəs düz eləmişdim axı. Niyə ox ona dəydi və uçdu o tərəfə? Deyir, yəqin ki, sehirli qabandı. Deyir, sən nə düşünürsən bəs? Atası soruşdu. Diqqətli ol. Diqqətli ol, hörmətli ol. Aha, nəsə qəribə bir şey baş verib burada. Aha, çoxlu ölü adam görürəm və bu quşları görürəm. Bunlar öldürmək lazımdır. Bunlar bunlar Odin'in gözləridir. Ya o qarqalar. Qarqalar hansı da Odin'in rəmzidir. Bir də onlar əlavə bir poxtdur. Onları harada görsə öldürmək lazımdır. Ümid edirəm ki, gördüyümüz ilk quşdur. Aha, qəşəy, burada da sandıq var. Aha, burada ölü şeylər var deyir, məxluqlar, draqorlar, bayaqdan sayır. Orada, burada. Yaxşı olsun, orada, burada. Mən burada bir dəqiqə qənimətlər axtarıram. Ki, aha, bunun içində də olacaq. Qəşək var. Onsuz da ölüdürlər, hamısı heç birinə lazım olmayacaq. Buradakı şeylər, amma bizə hələ lazım ola bilər. Ayda, bu yazıq adam deyən təzə ölüb. Hə, bu istidir hələ. Aha, burada da var. Bu nədir qəribədir? Aha, maskadır bunlar. Sehirin üzləri, ha? Yaxşı. Maskaları satırıq bu arada. Bizə lazım deyil heç biri. Yəni, bir dəfən aldıq, kolleksiyamıza əlavə olundu. İpsi o. Əlavə pul mənbəyidir. Olmadı bu. Hala, bir get. Belə riski çıxmadı amıq. Qorxuram axı, mən də qorxuram, mən də adamam axı. Ha, bıh, əlim F düyməsinə dəydi, öz-özünə anqırır, bu da nist eləyir, ox atır. Sən xiyarsan, mən tutaq gələ təsadüfən dedim ox at, hara atsan oxu. Nist daha nist qışqırırsan. Aha. Gedirik qabanı öldürməyə. Məncə o sehirlidir, onun hər yeri qorunub bir dənə götündən başqa. Sakitdə, şaha. Qəşək, mən dediyim yerdən qoydu. İtirmə onu. Bu nədir? Bıçaq, ay səni oğrar, bıçağını itirdin. Atası əsəbləşdi, gördün? Elədi sırazı. Yəni də anasının bıçağını itirdi, oğrar. Bir dənə qabana görə. Boy, oğul. Atreusu tap. Ay, Atreus itdi. Boy, oğul. Mən niyə ingilisini tərcümə edirəm? Hərdəsən? Tələs, ata. Mən tapdım onu. Buy, Atreus. Atasının səsinə tərcümə edirəm, ha? Atreus. O yavaşlayır, amma xara yavaşlayır, alay azdım yolumu. Səhv yerdir. Gedək görək haradadır. Gözdə məni, oğul. Ata, burada. Bu tərəfdə. Atreus. Atreus, ananı Atreus. Aha. Hərdəsən. Aha, xoşuma gəlmədi uşağın səsindən və musiqinin tempindən. Nəsə pox baş verir. Qadın səsi. Deyirsən, nə elədin? Qabanı öldür, vurmağı yəqin nəzərdə tutur. Deyirəm də, qaban nəsə qəribə qaban idi. Biz bilmirdik ki, kimisə məhsusdur, kimisə. Yox, deyir, dostumuzdur. Oğlan sadəcə mənim əmrimə rəayət edirdi. Saxla, saxla, qan itirir. Aaa!
başqa dünyanın son nümayəndəsi də o heyvan. Bir növünün öz türünün son nümayəndəsi idi. Deyir, nə üçün öldürdünüz? Yemək üçün? Deyir, yox, mırta. Aha, oxun şeylərini çıxart, deyir. Başlığını. Aha, basa saxla və tut. İndi o birisindən, aha. Sunna, nə? Foka, nə deyir Foka? Öldü? Sən cadugarsan. Mən burada qutara bilməyəcəm bu şeyi. Sağaltmağı. Sən daşıyasın onu. Hı? Daşı da ata. O ölməməlidir. Nəsə, türünün son nümayəndəsi deyə ölməməlidir. Aparı xilas eləməyəm. Hələ ki, yaxşı görünür, amma aparaq da yəni. Nə qəşə effektlərdir. Yaxşı, gedək. Bu tərəfə gedək. Qabana bax. Gözləri mavi, özü rəngli. Çox qəribə qabandı. Vəbşən, bu belə başa düşürəm ki, cadugərdir və... Ha, anam düzəldib deyir. O deyir, yay nəsə sənin üçün çox böyükdir. Anam deyir, yəqin darıxıb səndən ötürə, deyir, ölüb onun. Dağa parıq onun külünü. O onun son xaişi idi. Deyir, bağışlayın. Üzür, kədərləndim sizin itkinizə görə. Nə qəş ağacdır bu. Nəsə, bu cadugərdir, heyvanları qoruyur, hə? Pis adama oxşamır. Ağacda yaşayırsan? İçində yox, altında. Uyda! Uyda! Nə qəşəkdə bu? Tısbağadır. Nə boyda da bu? Sən bu gözəlliyə bax. Dost, yaxşıdır yəni. Dostsanlıdır yəni. Bir dənə buna bax. Belə nəhəng varlıqları görürəm və sırası God of War 1-2 yadıma düşür. Ala pipini sığallam onun. Belə nəhəng varlıqları görürəm və sırası bir sizinlə yadıma düşür. God of War 1-2. Belə o vibe-ı yaşatdı yəni. Həpsi avtomatik daşıyıram, mən də durub, sakit durmuşam. Aha, nə oldu, davay, tez-tez. Aha, yerə qoy bura, onu qoyduq. Sakit saxla. Aha, qusur ala bu, yediyini qusur. Yaxşı alamət deyil. Tək yaşıysan. Belə daha yaxşı olar. Atam da adam xoşlamır. O deyir, sağcı nə? Atası açır sandığı, tökür pambığı da. Atasının sirrəlini, ailəsinin sirrəlini. Aha, sakitləş. Mənə iki dənə şey lazımdır. Qırmızı köklər evin arxasında bitir və get gətir. Deyəcəksən... Ha, mən? Mən biləm, sən tanrısın. Bu dünyanın yox, amma yalan ola bilməz. O bilmir, hə? Sən əsl təbiətini bilmir, ya öz təbiətini. Sənə dəxlisi yoxdur, deyir. Buranın tanrıları, başqa tanrıları xoş qarşılamır, ha, deyir. Və səni tapsalar, problem olacaq, ha, sənə. Onsı da bildiricə tapıblar. Oğlan suallar verəcək, sonra deyir, cavablar istəyəcək, deyir, mənim problemimdir. Amma düz deyirsən, deyir. Nəsə dedi arada, itirdim. Düz deyir, mənə dəxlisi yoxdur, deyir. Düz deyir, özün sonra günahını şey eləyəsən, amma... Aha, ağ gül gətirməliyəm gedib. Yaxşı. Lambs Chris. Lambs Chris. Lambs Chris deyən gülün adıdır.
Hə, neyse, o üçün da qadın deyir ki, vaxtında deməlisən. Uşağın bilməlidir əsl həqiqəti, öz təbiətini. Sonra yoxsa başına problem açarsan. Mən elə bilirdim, bu yarım tanrıdır. Yəqin ki, yarım tanrı. Yarı tanrı. Yəqin ki, birinci hissədən sonunda deyəsən. Ya ikinci hissədən sonunda. Ares'in taxtına oturanda. Deyəsən, birincidir. Ares'in taxtına oturanda yəqin ki, tam tanrı olur da. Aha, bura heç nə dağdanmıram. Aha, nəsə çiçək toplamalıyam, amma çiçəyi hardan toplayım? Budur yəqin. Hə, tapdım. Bir buket, vso. Yaxşı, gedək. Qırmızı köklərdə uşaq tapaz gətirəcək, hə? Xanım, sizə gül gətirdim. Qırmızı köklər bəs. Nə olar, get uşağa kömək elə də deyir. Uşaq haradadır? Uşaq hansı tərəfdədir? Aha, bu tərəfdə deyil də. Bu tərəfə niyə getsən bəs? Baltası çox qəşək görünür, fikir verin. Aç görüm. Gedək, gedək, gedək. Bir anlıq fikrim getdi, əlim dəydi. Nədir, tapanmasan amıq. Ay, gücü çatmır. Would this help? Bu kömək eləyər. Mən düşürdüm onu. Heyvana arxasıca gedəndə, təqib eləyəndə. Nə olub edir mənə? Bəs itirsəydim onu? Sən onu itirdin. Jeytirdin. Kapalı. İndən sonra daha yaxşı, daha diqqətli olacam deyir. Təbii ki, daha diqqətli olasın. Hər fürsətdə paz deyəcəm sənin çünki. Yəni, sən canını qutarasın, sən belə rahat. Uğurlamalı nəsə var buralarda, yoxsa yox? Yox imiş. Nəsə, qaydaq görüm, giriş var burada, yox, bu pəncərədir. Heyb pəncərədən girə bilmirəm, amma gir görüm bu tərəfdən. Qapını elə açır, elə bil öz evinin qapısıdır. Aha, mən biraz parametrlərlə oynayıram və gördüm ki, yüksək parametr elə də belə olanda 4800. Aha, yaxşı. Mən parametrlərlə oynayıram, sadəcə baş aça bilmirəm bu dəqiqə nəyə görə donmalar olur. Video kartım mı gücü çatmır? Yoxsa prosesoru daha güclü rezimə salmalıyam. Gəlin, hələ ki, orta qrafiklərdə qalaq. Onsuz da YouTube uğraş mənə imkan vermir ki, daha keyfiyyətli video yükləyim. Baxış sayı azdır deyə. Müəyyən qədər baxış sayı toplamalıyam ki, mənə daha bir üst səviyyəli kodeki aktiv eləsin. Hə, yaşayacaq mı? Yaşamalıdır. Onda biz tərk edirik buranı. Gözlə. Təşəkkürsüz olmaz. Nə ardıq ki, sənin heyvanını vurduq, biz bizi günahkar. Nə təşəkkür? Nədir o? Ha, bu sizi tanrılardan qoruyacaq, gizlədəcək. Səyahatınızı çətinləşdirə biləcək adamlardan. Uşağın yanında demədi də, yəni, nədən? Leyna. Ayda, onun bu peysərindəki işarə Vegvizir işarəsidir Skandinav şeylərində, dünyasında. Hə, Vegvizirdir də kompas, amma yarım çıxdı burada nəsə. Qısa yol var, sizi burdan meşədən daha təhlükəsiz çıxaracaq. Aha, burdan çıxın və gün ışığına tərəf gedin. Sən görəcəyik yenə. İstədiyin qədər. İstədiyin qədər çox və ya az. Nə qədəm çox, nə qədəm az, nə qədəm istəyirsən o qədəm. Yaxşı, təşəkkürlər. Bu niyə bizə kömək elədi, bilmirəm. Bunun qabağını az qalı öldürək.
Aha, bizə işarə verib ki, istəsən bura qayıda bilərik. Ha, bunu götür, nəyi? Aha, xəritə verdi bizə. Qəşək. Aha, bizə xəritə verdi. Yuxarıdakı isə, hə, yuxarıdakı xətt bizə. Aha, deyir nə vaxt istəsən bura gələ bilərsən. Qapımın qapı açıq demişə bu şəhər bizim üçün. Nə? Nədir bu? Kabuslar? Zəhləm gedir belə şeydən həmişə. Çünki bu belə cındır şeydilər həmişə, bax. Bunu da belə. Avtomatik zərbə də yoxdur. Kabuslar. Anam mənə demişdi kabuslar haqqında. İnanmırdım ki, realdılar. Onlar adamlara kabuslar verir və onlar özləri kabuslardır. Yaxşı. Soruşmadım amma yenə də sağ ol. Aha, burada nəsə var. Nədir bu? Bu nədir belə? Aha, götürə bilmirəm. Yaxşı. Bu nədir belə? Aha, bunu aça bilmirəm. Niyə? Yəqin başqa bir silah götürməliyəm onu açmaq üçün. Bu nədir? Ha, elə bildim nəsə tikməliyəm burada. Bu da qışı sandıq oxşuyur öz aramızda. Nəsə maraqlı bir şey verməlidir. Bu nədir? Talisman. Aha, talisman nə verir bizə? Gözlə görür nə verir bu. Gözlə görürüm. Talisman. Talisman budur. Bu... Aha, bu 12 uğur verir. Uğur bizdə nəyə təsir eləyir? Görün, baxın təsvirlərinə. Uğur. Aha, uğur yaxşı bir şeydir. Əldə elədiyimiz şeylərin XP-nin və bu nə də, bunun adı gümüşün sayını artırır. Amma və perkin aktivləşmə, perk dediyimiz xüsusi qabiliyyət, qabiliyyətin aktivləşmə şansını da artırır. Bu nə deyir? Bu amma can artırır. Hər halda bizim indi əlimizdə olandan daha zəifdir, ona görə dəymirik. Yaxşı. Orada qapı görürəm. Aa, aşağı getməliyik. Yaxşı, qayıqla aşağı gedək. Hə, burada. Mən də gördüm amıq bunu. Kör deyiləm. Getdik. İndi deyir, dağa daha tez çatarıq. Heç inana bilmirəm ki, mən buradayım və bunları edirəm. Nədir bu? Heç inanmırdım ki, meşəni tərk edəcəm. Deyə bu möhtəşəmdir. Nə möhtəşəmdir amıq? Möhtəşəm olmanı möhtəşəmdir, hə? Aha, dağ oradadır. Deyir, buradan dənizə gedirik. Gedir çay. Deyir, haradan bildin? Deyir, iyidən hissələmədin. O deyir, ay, dəniz belə ilənir. Tor. Aha, deyir, bu tordur, torun heykəli. Bu nə dava qabaqda? Parıldayan. Baldur. Son of Odin and Frigg. And Odin is king. That's right. Nəysə, bizə şey izah eləyir bu dəqiqə. Skandinav tanrılarının hierarxiyasını ki, Odin atadır. Onun oğlu Baldurdur Frigglə bir yerdə. Bu nədir? Runlar görürəm burada. Deyir bunun sinəsində. Oxu görüm. O oxunur. Aha, deyir öz silahlarınızı dənizə qurban verin. Və kimisə dirildin. Nəyisə dirildin. Aha. Did not re-
return. Uyda, qayıtmadı deyir balta. Aha, nəsə maraqlı. Aa, ən sevdiyim moment deyəsən gəldi, çatdı. Siz bir dənə bu nəhəngliyə baxın. Siz bu səhnənin möhtəşəmliyinə baxın və siz bizim oyatdığımız varlığın möhtəşəmliyinə baxın. Bu oyatdığımız dünyəvi ilan və ya Yormigantdır. Ya Yormigantdır, Yormigant. Bilən buna baxın, bu razmerinə. Kayfdır. Dünya ilanıdır, yəni dünyəvi ilan, nəsə belə bir tərcüm olmur. Bir dənə bunun razmerinə baxın. Qaytardı baltanı. Sakit dur oğlum. Ay, sakitəm deyir. Bu möhtəşəmdir. Bu gəyirir yoxsa danışır? Mamam demişdi ki, yəni dost yanadır. Dost yanı dost canlıdır, nə? Yaxşı adamdır. Yaxşı varlıqdır. O da möhtəşəm idi. Nə möhtəşəm idi amma. There's a shipwreck way over there. See that? Görürsən orada gəmi var. Except I can see a lot more of him now. The water dropped. When the serpent rose. Aa, və şim ilan qalxdı deyə suyun səviyyəsi də düşdü. Aha, bütün dünya açıldı bizə. Bu nə daha belə? Qədim tikili. Except for the statue. Good thing, huh? There's even a dock. Dock da var. Next to the flag. Flaga yaxın. Aha. Yaxşı. We're going to the dock first, right? Doka birinci gedirlər. Aa, deyir bura ayaq basacaq ilk insanıq. Kim bilir nə vaxtdan bəri. Nəysə, deyir əfsaniyə görə o qədər böyükdür ki ilan. Bütün dünyanı əhatə eləyir və öz quyruğunu dişləyir. Amma həqiqətən də o böyükdür. Nə fikir verin. Və bu tordur. Əfsaniyəyə görə torla bunlar dalaşır və bu qalxan vaxtı dünyanın sonu gəlir. Ragnarok. Yəni Skandinaviya mifologiyasına görə. Və bunun tordan zəhləsi gedir. Və deyəsən Loki'nin oğludur bu ilan. Nəysə, məncə bu bölümü burada bitirə bilərik. Bu nəhəng varlıqla yan yana. Trigenta Septim kanalına baxırdınız. Mən Kratos və God of War seriyası idi. Növbəti videolarda görüşənə dək. Thank you.